götür komedi xana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi xana. Yepyeni sahneler edirik her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz. Sizin karşınızda komedi xana. Efire kayırdı komedi xana. Sponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyon şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisiyat mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisiyata. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Uşaq sahibi olmaq istəyən ailələrə şad xəbərimiz var. Türkiyədən xüsusi olaraq dəvət olunmuş məşhur həkim professor doktor Cihangir Mutlu Ercan Liv Bona Dea Hospital Sonsuzluq Mərkəzində riskli hamiləliklər, ginekoloji əməliyyatlar, sonsuzluğun müalicəsi, yumurta dondurma, embriyon dondurma, polikistik over, ginekoloji xəstəliklər, uşaqlıq yolunun əməliyyatı, azoospermiya, endoskopik cərrahiyə, yumurtalıq kistaları, qadınlarda fertilliyin qorunması və bu prosedurları həyata keçirir. Sponsorumuz Şəxsi Avto Ehtiyat hissəsi mağazalarıdır. Şəxsi Avto Ehtiyat hissələrinin sayca 18-ci mağazası olan Çobanzadə filialı artıq xidmətinizdədir. Şəxsinin bu yeni filialı digər mağazalarda olduğu kimi Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza Bəkir Çobanzadə küçəsi 19 ünvanında yerləşir. Şəxsi, illərin təcrübəsi. Hə, çatdıq, Agias, çatdıq. Qəşəndir, nə tər sönürəm, nə tər sönürəm. Sadəcə, Formula 1 yaxşıdır. Çox maraqlıdır. Çox yaxşıdır, çox. Nə qədər televizorda baxmaq olar. Hə, özə, dedin ki, yarışdı. Özüm də belə idman stilli geyindim, Baxmadan rahat ol. Ha? Sən zənnətərəm. Açıram mısın? Ne? Sənin canın üçün qiyas, bak kardeş canı. Bilsən ki, mən əlavə pul artıram deyirəm. Tek tek şalvara 15 manat pul verir. Kardeş canı. Yox, hər dedim, mənə baxma. Ve pencə? 7 manat. Sportivni gəlmək lazım deyil. Sportivni ne edirsən, geniş olsun da. Geniş yox, sportivni, mənə bax. Uyğunlaşmaq lazımdır, uyğunlaşdır. Və papaq! Papaq nə olar? Gəbər də gəbər, yerimizə keçə, gəbər. Məhəbə, yaman oldu, yaman. Gəl, yaman oldu. Eşsən. Ralli, ralli, nədir onun adı, ralli? Nədir? Nədir ralli? Formula. Formula, formula. Formulay. Formulay. Qablarımı çıxardacam, izələ. Çıxartma. Sən çıxarsan, bizi də çıxardacaqlar. Mələbə. Hayzəm. Eşsən. Mənim bir dən şəkilimi çəkərsəm, mən onu qoyacam şeyə də. Ara. Telefonda var, yaşıl. Nəyədə onlar? Telefonda yaşıl? Yaxı qoyurlar, yandırıb tökürlər. Çapsap!
Çap çöp. Ne? Vı var. Sen vısız diyeceksin. Vı var. Bat çöp. Bat. Bilmiyorum. Hadi ahırda ne? Çektersen koyacağım ona. Gel yerler ha. Kıyasa bak. Sen ne? Bu gör Bahçı'da ne kazanırsa. He. Bu gedi formulaya. Kardeş sen yaman olacaksın. Yaman olur. Başla mı? Başla mı? Ben başla. Hiç de bilmiyorum. Ayakkabılar mı çıkartacağım? Sen ne? Ben başla. Ne var? Sen bileti kim verdin? Bileti saçma. Müdür. Müdür. İşten verdi. Ha sağ olsun. Sağ olsun he. Ha dedi ad günün olup bu yakında. Sen ad gündü. 4 gün bundan kabak oldu. Ben niye çalmadın? Ha sen ad gününle benim ad günüm arasında 4 gün fark var. 100 maaşı verirsen 4 gün sonra tezahürat kaytarırım. Bunu ne veririm onda? Sabah benim ad günüm. Ne dedi? Sabah. Ne dedi verdin müdür? Ha dedi ki git arvat da vur koltuğuma git formülaya bak. Öyle dedik de. Ben sen niye beni giyindirip çürttürdün gittin? Ha bizim arvadın da hasiyeti biter değil. Bayağıdan direkt gitmeyeceğim gelmiyorum. Ne var ne var şeydi. Kablokum yoktu. Ha, problem bizde de problemdi. Ne vakit eğilirim harisa gede. Ha. Neyse yoktu. Ha değil gel. Neyse çatmır bizde. Ömrü bu, ömrü bu. Ama yakışı oldu formula. Değilirim ki, değilirim ki. Ama o çok çalan pul verdi. Min manat pul verdi ki millete. Müdür. Ha müdür. Ha dedim o pulu benim özüme verdi. Kardeş arvada uşağı vururum koltuğuma gidim rayona. 500 manat böyle yok böyle harcayayım. 500 manat arvada veririm. Hele rally kime? Beleden bele, beleden bele. Arva. Arva kulluk edecek ya. Bunun da lezzeti var da. Yok. Indi bunun da lezzeti var da. Bakmışsan formülü, bakmışsan. Bildim de, indi metrodan çıkıp gelip batmak, bakma da düz gelmir de. Betin nazarından gelmemişim ki. Den de, den de, den de, den de, den de. Başlamır, başlamır. Sen de, den de, den oradan geldi, buradan geldi. Sen gördün onu. Senin canın çoğun müdür bileti arkaya alıp onlar buradan çekti. Hem solun yerinde yaşa. Yan görerek. Yan görerek. Biraz güdoları. Yan görerek. Baba! Görmedim ben görmedim. Ne var? Ben bir tane gördüm, ne gördüm? Ne gördün? Bir tane kırmızı şey çeşitli. Pardon, oradan buradan. Tebelye. Ha. Sen böyle otur, ha. Ben böyle. Ha, baba, baba. Onu tap... Yok, yok, yok. Sen gel bakma. Bak, yok. Sen ona bakma, ben buraya bakma. Yok, yok. Ben görek. Bu ortadan geçir bu. Ne ama? Sen o müdürün bir tane vızıta vereyim mi? Bu yarış kurtardı ya. Sana vızıt vızıt mıyım? Vızıt vızıt mıyım? Bu kadar vızı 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 da olmur daha. Bu bilet almış, şampolu vermiş. Gel, benim şekilimi seçersen de bir tane. Hacı. O gelen de benim şekilimi seçmez. Ha, o görür ya. Sen de tahmini çeksin. Yani. Ha bu. Oradan ben. Başa bu Bahçı'nın küleği de böyle sürekli getirdik yalnız. Öyle küleğe sen. Müdür bu küleğe 1000 matnuş versin. Sen daha var dedenin göre, sen göre ne ara? Ya. On beş tane çektim. 15 tane çektim. Hanı bes. Dala ver, dala ver. O ne de orada düşüyor? Bu kuyruğu. Böyle bir... Ha bir tane kuyruk besti de. Merhaba bu kara tüsü senden çıkıyor, ondan çıkıyor. Ben nereye çıkıyor? Sen böyle diyormuşsan arkada kara tüsü var. Oğlum da görmeyi lazım. Açık, açık. Şu an olmadı. Açık göz. Ha bir an bunlar böyle suretle geçirir. Küleyli müleyli. Sen öyle yakışı arvadı getmemişsin. Niye? Ha o biraz enli giyilendi. Bir abuçuluk olur. Hiç. Bu ne de? Vıç da vıç, vıç da vıç, vıç da vıç. Vay vay vay. Ne var şimdi? Neye bakalım? Hiç ne, ne diyelim ama her bere kesen ne bu? Başının yufkası kalkar, sen de başını kapanır. Yap ya. Sıra olar. Diğer bir sıra. Değil mi? Çalan gel, leğe çalan gel. Bu formülanın bu işleri var. Ekkablarımı çıkartacağım. Çatma da çıkıp gideceğiz.
Bir rahatsızlık olsun. Bak bunu bu şeyden atacağım. This one? Yes, yes, so good. My darling, yes. Hi. Hi. Hi, guys. Hi. Hi. How was it? Hi. Yeah, hi. Hello. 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 Yeah, you are really funny, boys. Abatınız xeyir. Abatınız xeyir. Kom, kom, ben de görüşürüz. Kom. Hanım. Akşamınız xeyir. Ha? Akşam dört gün ortadır. Gözde günü görmüş. Gün ortanız xeyir. Hello. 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 Okay. Lan bizi görmesem de. Hadi. How are you? Hadi. Ne olur? Ne olur? Ne olur? How are you? You diyen de çiçimim gelmiş hani. Ne olur? Hemen gör, terlemiş he. Tamam. Hapsa. Gören kim dedi yazıyor, hayır yok. Tuvaletka yoktu ha? Ver bende var. Bir de. Yazdım ki de. Terledim he. Ekkablarımı ne ters çıkarttın? Evet. Kalkın, kalkın. Sen ne derin de sen mınlıksan. Yeah! Oh my goodness! Hi guys! Really sweet boy, yeah? Yeah! Yeah. Oh yeah! Bak! What? Sen bilirsen de İngilizce bilirsen biraz danış da. Ben bilmem. Ben ağzımaz. Ağzımız danıştı, ağzımız ışık oldu da. Yeah, speak with us. Yeah. Be careful. Ha? Denem, denem. Bakın hakkında bahsediyoruz. Değil mi bakın? Yes. Bakı. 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 Aç hasar. Aç hasar. Bakı. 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 İngiliz dilinde bir de. Hadi gel gel gel. Bakı necedir? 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 What? What? I don't understand. I don't understand. Hasar. Bakı. Bakı. Necedir? Guys. Ne cihadı? Ay İngiliz dilim belli mi? Ay parti dillerim telebes. Orada ha. İki tıhı var da tıhı. Şı sıhıdır. Aha. Mesela şı var ha. Aha. Bizim şığımız onların sen ne? İki tane vısı. Şı çok da derin dil değil mi? Danış, danıştır, iyi danıştır. Hey guys, we speak with us. But I don't understand you. Yeah. What you say? Hadi. Bir daha yine tekrar. Reply, reply. What you say? Hadi. Şeylerin kırılsın. Yeah, yeah, yeah. What you say, yeah. What you... What you say, what? Yes. Yeah. Şeyler, şeyler. Şeyler kırılsın. Yeah, yeah, yeah. What you say, I don't listen to you. Kırılsın, ne şey, ne işi var bizde. Yeter hoş baktın. Ne hala, nereden başlayalım? Ne hala, ne? Danış da danışabilirsin de danış. Bakı. Danış, danış, danış. Tamam. Hoş gelmişsiniz Nadi. O kapının ağzına ayağınızı silip içeri girdiği. Ayağınızı silip içeri girdiği. Ayağınızı silip içeri girdiği. Bildim lan ha. O ne değil? Onun üstünde yazılı ne de o? Parket. Parket yok. Nilonum. Nilonum yok. Ne, sen bildiğin, bildiğin. Vezome. Vezome, vezome. Sen ne derler? Sen mınlıksan. Yes. Yes. Vezome, Baku. Oh, yeah. I understand you. Yeah. Baku. Yeah. Very beautiful city. İndi gelmiş ki. What? About Baku. Yeah. Baku, very beautiful city. Do you know, I like this city. I like your people. Your people, very kindness. Yesterday, I was crying. Yes, this is old city. Oh my goodness. How delicious. Very tasty. Very tasty. Your people, very kindness, very friendly. I like you. We don't leave this country, do you know? Which one place we are like, do you know? Old city. Ay kişi, neçə gündür mən yata bilmirəm. Niye? Uşaq altını istadır,
Nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bu gündən sənin canın qutardı. Bax, Predo baby. Keçirsən buna, bu bezdən sonra uşağın altı olur qupquru. Uşaq tənizə yatır, maşar maşar. Əla, bunu al gətir də. Ver bura. Gedin, uşaq da yatsın, mən də rahat yatım. Gecən xeyrə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Çünki Gədəbəydəki təbii bulaqlardan yığılan Slavyanka suları minerallarla zəngin tərkibi səbəbi ilə sizi gümrah tutur. Digər sulardan fərqli olaraq Slavyankanın mineral tərkibi qorunub saxlanılır. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Burada amına bax, bizonsuz futbola baxırsa. Soyuqda bizon olar. Bizon 4 fəslin 4-ündə olar. Bəh, bəh, bləh, daima. Göy bizon gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Bizondan içdim, əhvalım düzəldi. Nə savaşı? İlinin fikir nədir? Yer zülüm çəkirik bizdə. Zülüm çəkirik. Bir də sizin gününüzə. Bunlarda da etki duman olur bunlar. Reumatizmadan yaman əziyyət çəkirlər. Elə başa düşdüm. What is name? Reumatizm? What? What? Reumatizm? No. Oynaqlar, oynaqlar. Yes, yes, I have headache. Yesterday my head very bad. Yeah. Bu deyil, bədlik basıq bizi. Yeah, I was very bad. Yesterday? Yesterday I was very bad, guys. Yes. Nə deyir? Yesterday I was very bad, bad. Because I have a headache. Merhaba. Sen ondan danış, bu Hüseyin'le. Bu Hüseyin'le ben danışa bilərəm. Gene bununla biterdi, tabu çıxıp yadan beli beli çizeri. Beli beli çizeri. Go! Go! Let's go! Have a time! Yeah! Give me five! Ne oldu, ne oldu, ne oldu? Give me five! Ne oldu, yeah? Yes, Hamilton! I like you, yes! Gideyim, bak gideyim, gideyim! Yes, yes, go, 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 Hamilton! Hamilton, Hamilton! Hamilton! Bizden de var, Elton, Elton! Yes, Elton kimdi? Elton? Elton keçti. Hamilton! Hamilton! Hamilton, this is strong boy! Yeah, good boy! Hamilton, Elton'u gelebildin mi? Bu Hamilton var bizde. Gel, hemen Elton! Hemen Elton! Hemen Elton! Ha, onda bunlar ne işte gelip gelip ey bura? Merhaba. Haydi. Ben bunlarla istəyəni. Bunlarla adam münasibəti zadı ta. Adamların qışı gəlir yer içəri. Da verə çataq qulağa. Yaxşı yerim var. Burada. İnci işte bir dənə pivno oytan. Bakal bir sən nə gəlir bu kimi. Bəlkə də bunlar bunlar filetən olur ha. Mən Kürolu futbollarda görmüşəm. Futbolda. Faslı olmadı. Hamısı piyandı. Sən dur dinə. Bir ona şey, endesi baştan ona. Getti. Getti, getti. Hey guys. Hey guy, a big boy. I like you. You are very funny. Yeah. Oxuyur, sen ol oxuyur. Tamam. Orada sintisator da var. İki tane kolonka koyuyorlar. Çevireceğim onları özümüz tarafa. Ara geçmedi taktalı. Yes. What is name? What's my name is Angela. My name is Helen. Helen and Angela. Welcome. Enzas. Enzas. Vuration, vuration. Drink? Drink? Drink. Yeah. Onun elə bir çubuğu. Ay, onun. Drink and dancing. Ha, onun elə bir nəyi? Nifil turovun, nifil turovun. İçin nə olursan? Late pension, late pension! Temptation, my heart is... Yeah, this song! Temptation haray, içmək üçün haray. Bu tatlı karıştı. Qo mən giyim. No hood. No hood? No hood. Qo mən giyim. Erişdə. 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 Yox, ey. Einstein? Pətənə. Pattern? Pattern.
The pattern of what they mean? Paternation. Paternation. What is the paternation? I don't understand you. Paternation. Alteration. Fashion. You hungry? You hungry? You hungry? Ben hungry. Ne çam damsın da bu işi bırak. Patana, patana, yes. Pul biber, limon. Yes, Justin Bieber. Bieber, I like this singer. Yeah, baby, baby, baby. Oh, yeah, I like this song really good. Yeah, I like you. Hayır, aa, bunlar TV'ye mahnı da yazdılar. Give me five. Okay. Akşamım hayır, akşamım hayır. Yes. Onunla çok belleme de. Ben ne alamam? Onunla eleme. Bundan danışabilsem bundan danışaram da. Ona bir tarih edilir. Kanaram ben eleme. Yes, Justin Bieber. And I like Michael Jackson. Yok, biz Justin Bieber, no. Acı biber. Boğaz. Pivnaş, pivnaş. Gelişme, götür gol. What? Götür. İmeği içmek sen de olacak. Come go, come go. Götür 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 götür. Let's go. Let's go dancing. Let's go sonra. Hele come go. Ah, we want to go together. Together with you. Together, yeah? Ne bileyim, bir burada bizi. What a character. Oh, baby. I miss you, my love. Okay. What an assist. Baku, Baku. Yeah! Wow. Yeah, I'm telling you. 120. Baku! Gülen yukarılar yavaş. I miss you. Some people like to kiss champs. Yeah. Wow. They are very funny, but do you know Kelvin? I like him, yeah. Can't tell me, can't tell me, can't tell me. Are you French? No, I swear I am busy. Are you in my dad? Why? Pizza. Hi, boys. Hi, boys. Bunlar bir yerdediler, biz gedeyiz. Oh my God, Miss Kelvin, come here. Hayır. Sen vidine fırtın mı lan? Kardeş, öyle bir öküz yarışları adıyla çıkıp evden. Ranım gelip bırak. Bunlar oğlanlar mı? Yakışı yaparmamışsın. Evet, bırakın. Gedeyi, gedeyi. Ne yapayım? Sen gedeyi de. Mantri. Warren Country. Very funny boy, yeah. Warren. But I like that. Mantri. How? Hi. Yemedin gittin. Yerdin böyle gider içmiş de sizin şeyinden. What? I want to introduce my boyfriend. Let's go, Kelvin. Warren. This is my boyfriend. Ah, ne? Yeah, this is Kelvin. This is my boyfriend. This is Mike. Yeah. Boyfriend. Yeah, boyfriend. Ya yeah. Boylu diye. Slang. Boylu, hündür. What? What? What is cıkkıldaşın? I understand you. Yes, we are cıkkıldaşın. Bunlar? Biz Kelvin, yeah, cıkkıldaşın biz Kelvin. Hey, hey. I'm you cıkkıldaşın. Why in Kelvin'ler düz, biz de PV Station'dan, ne var? Hakkım neydi ya? Oh, I'm in five! I'm in five! Go, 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 go! Give me five! She's a five! Very, very nice, boys! Vali! Ben sana diyeyim mi? Bu var ha! O bir şey, bunun yeğesi yoktu. Come on! Ben önce dedim sevindi. Come on, baby! Baby, that's it. Come on, baby. Bunun yağısı olsaydı bu güzel Kelvin. Kelvin. Gordon. Ben mesela diyorum, bıllı boy parada koşulur ha. Bu bahçe de parattan gelir. What? Şunlar, şunlar. Ne var, Julia? Angela, darling. Angela. Angel? Angel? No, no, Angela. Yeah. Vurgu var da, orada vurgu var. Yes. Derem, olmaz ya. No, no. No, no. Oh, no. Udalit. Delete. Delete? Delete. Gideriz. Good job. Oh, good job. Good job. I like this food. Good job, very delicious. Yeah.
Garin Gutab. Garin Gutab. Garin bilir, onu bilir. Yeah. Yeah. You know, ağzım şulandı. Yeah. Mən de eğlentigem bu dəqiqə. Yeah. Bizde hələ dəvə kutabı var, dəvə. What? Belində iki dənə belə dəvə. Dəvə? Dəvən... What mean dəvə? I don't understand. No, xanı. Dəvə kutabı, corat kutabı, dəvə kutabı. Belə başa düşməyəcə, belimə minim. Ya, yaxşı, belimə. Belə başa düşməyəcə, dəvə kutabı, qarınım. And I like kalapata. Ah, parça, parça. Dəxaş, dəxaş, with sarımsaq. Yes? Ne deyir, kurumsak? Sarımsak. Paça, one, kala, yeah, one. Kala, paça, very good, delicious. Let's go, go to eat, Gutab. Angela, Angela? Yeah, Angela. Gutab? No, yeah, I'm yeah. to go there. Please, please, no, madam, go with me to eat, Gutab. But no, I'm hungry, please. Please, please. Are you gone? Oh, look. Huh? Yeah, sorry. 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 Sorry, look. No. 1 minute. Siz, ha. Gedin, rahat oturun. Bunlar ha? Oui, oui. Oui, oui. But you... Bunlar, bunlar. Biz otele. Gedin, biz otele, siz rahat oturun. Bunları bizi götür, gelirsin. Sorry. Ben rahat. I am rahat. Sen rahatsa. Rahatsa. Ben mi götürüm, gelirim. I am rahat. But you... No, I mean. Bana bak, hep iki kaşığı yerdin de sen. Deme, deme, ne sen, ne sen, ne sen. Bak, bak, yol getireyim. No, no, thank you, thank you. Helmin. Yes, what? We wanna go to the kalapata. No, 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 Gutab, Gutab. Kalapata, Gutab. Gutab, yes. Go. No, no, no. Let's go, darling. Geç, gedim, kalemi atım yatırra. Are you, Kalla? Kalla, I am rahat. You go. On the... Bye. The man? Two? Oh, yes. Two? I, you, and she. Yeah. With him. With him. Manda two, manda two, manda two. Two. Guys, I want to say something. So, Mary. One world. Bye, baby. Mary, I love you. Mary, I love you. Baby, baby. Mary. Baby, baby. Get it, get it. Get it, get it. Bye, baby. Give me five. Arık, arık. Hadi peş peşine. Mary, Mary, in the morning, 5 morning hotel, keserim, keserim. Tamam, hadi gel sen plus vur gelsin. Plus vur gelsin. Plus vur gelsin, plus vur. Ulan, ey bunlar. Niye böyle rahatlar? Ne var? Hadi. Ne bildin bunların sası niye ağır mı? Niye ağır mı? Çok derin niye geçtin lan ona göre. Geçti, geçti. Geçti, sağ ol. Bazı uşağı məktəbə yola salmalıyam. Müəllimə bir iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyində, onların hərəsindən 3 dəstə yığın. Mərcim, evet. Dündən beri senin göndərdiyin sonuçlara çalışıyorum, inan. Evet, hocam. Erkek faktör, yani male faktör, infertilite, sonsuzluk gibi gözüküyor. Kadına dair aslında bir problem olmadığı için erkeğe yöneleceğiz daha çok. Bu bağlamda seni eşinle beraber tekrar davet etmek istiyorum kliniğimize. Ama hocam problem bende değil de benim arkadaşımda. Enver yine yaptın yapacaksın. Dünden beri var ya şu an ben bunu Enver'e nasıl söyleyeceğim diye düşünüyordum. Tamam o zaman. Tamam oğlum. Onunla deneyeceğiz. Bekliyorum Enver sonuçlarla beraber arkadaşlar. Ha. Eşidirəm ha. Bugün senin axırıncı günündür. Sən gətirib mənə o 40 mini verdin, verdin. Vermədin, mən bu dəqiqə birbaşa gəlirəm sizin qapıya. Bir də qulaq as mənə. Sən düzgün hərəkət eləmirsən, ha? Yox,
Bax, Lütfiyar, sənə deyirəm, qapıya çıxıb 40 mini verdim, verdim, vermədin, arvadı var, qaynana var, evdə kim var, hamısına deyəcəm ki, biz sevgiliyik, eşitdin? Qulaq as. Eşitdin məni? Qulaq as, qulaq as, yaxşı, biz sevgili olmuşuq, bu qədər münasibətimiz olub. İndi sən düzgün dörək, sən belə hərəkət eləməyin, gəlib mənim evimdə, yəni, los almağın nə qədər düzgündür, hə? Xeyr, bax, bütün sosial şəbəkələrdə sənin şəklimi paylaşacağım. Deyəcəm ki, bu adam məni aldadıb. Bu adam mənə deyib ki, mənim arvadım yoxdur, mənim arvadım ölüb. Amma mən indi xəbər sunmuşam ki, bunun nəinki arvadı, bunun qaynanası da sağdır hələ. Qulaq as, bir dəqiqə. Sən 40 mini mənə verəcəksən. Qulaq as, bir dəqiqə, qulaq as, gör nə deyirəm sənə. 10 minə yeri var. 10 minlə gəl buna bağla. Sən bax, olmayan, bax, bax. 10 min? 10 min nə puldan sən mənə təklif eləyirsən? Qulaq as, qulaq as, bir dəqiqə qulaq as. Mən bir dəqiqə adva vermə, xahiş edirəm sənə. Bir dəqiqə adva vermə, gör nə deyirəm. 40 mini hazırla gəlirəm. Qulaq as, bir dəqiqə, sən 40 min, 40 min elə deyib durmursan, 40 min. 40 min əkilik bəyəm. Məndə 40 min hardan, məndə 40 min olsaydı da səndən niyə ayırırır, amma 5-6 ayda dartardın da fırlanardıq, dözmüşsün. Mənə dəxil yoxdur, mən dedim. Mən burdan birbaşa gəlirəm ora. Mən çatana qədər 40 mini düzəlt, çıx qapıda pulu ver mənə. Yoxsa girəcəm içəri, səni bir abır eləyəcəm. İçəyə, qulaq... Alo, alo. O da boy verdi ya, buna bax, səni... Nə işə keçmişəm, aman asın. Buna bir abır sılıq da. Ah, halalca, sənəddi sünəddə arvadınla neçə ayrılanda... Yəni, bu qədər problem olmur, 200 manat aliment versəm, üçün qutardı, yetdi. Çinindən nakolkalı gəlib məndən bir dənə nədir indi, olub da indi. Kişi də belə də, kişi mində oyun çıxardar, nə olar ki, bunu indi gəlib məndən 40 min istəyir, 40 min ə kişi ya. Sən onun çiğnindəki doğuşanı aylattı mənə, inansan. Onun çiğnində bir dənə doğuşan şəkili var idi. Mənə deyən lazımdır, sənin bu vaxtı doğuşan yiyən var. Gəl. Sən nə vaxtdan dəz yələyirsən, sən oğudu dəz yələyirsən, ha? Aşılıq! Nə sənsən, əməni? Nə olur? Zibilə düşmüşəm, əməl başlı. Nə olub, nə zibilə düşmüşəm? Zibilə düşmüşəm, ha? Nədə, dəl yönək, ha? Ah, bir şey yox idi. Ürəyinin döyüsünü işdirəm, biraz tez ilə görürüm, ha? Hala, bu, durdana yox idi. Durdana, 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 dayan, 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 dayan. Sən fırlandığın. Ha, o zaman mənim şanta gedir. Ayrılırıq, deyir ki, 40 min gətir. Yoxsa gələcəm arvadı və hər kəyə açıb danışacaq. Mən, yəni, bir abirə, əzə nə deyir, şəkillərimiz adımızda bir yerdə. O boyda fırlandın, fırlandın. Cəmat karsel karseldir ki, bizə dəfə minib, bir dənə kuruq vırdı, düşür. Ağzı ayrıq sanki, ağzı ayrıq. Kuruq vırır sənə elə, ancaq elə kuruq vırır sənə. O, belə olacaq da, axıda belə olacaq. Ha. Sən zəni, yekə kişi zəni, mən səni çağırmayacaq, mənə kömək eləyəcəm. Bir dənə bir şey kömək elə görə bunu neynir, nətər çıxa bilərəm bunun altından. Eyləm, mən belə şey mənə başıma gəlmişdir. Yadındadır da vaxtı... Tərənə yadındadır, ha, tərənə. Bir ərə mən də qudurmuşdum, yadındadır. O, məndən əçəmir daxı. Bir edədiksə ondan. Sonra buna mən qəşə pul zat buraxdım, bayın, bayın. Bir gün mən bir zəng elə ki, arvadını, uşağını at, məni al. Mənim adım münasibətdir, ya. Dedim, onu nəsə belə şey elədim, nəsə belə yoluna qoydum da, yəni. Mən sənə bir şey deyim. Arvaz çox atı, buna bax, ya. Uy, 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 bildim sən hansı tərəni. Tərişdən, ha. Ola, onu kimi hopaslı adam var da ki, o... O yolda gedəndə onun böyründə bir dənə signal versəydin, 9 aydan sonra gəldi deyəcək ki, yetim və yiyədür. Ara, o biri sən nədir? Ona! Tərəf baxdın, deyəcək ki, nəsə var? Əki, onun kimi ifritə, onun kimi, sən nə dancısın, əki, tərik, onun kimi səviyyəsiz, onun kimi şər, böhtən adam var adama. Ağzının danışığını belə bir şey almışam, ya. Nə qayraq, nə qayraq, mənim işimi nətər eləyir, mənim işimi nətər eləyir, amma mən sənə bir şey deyim, bir şey deyim.
Amma kişi var ha. Kardeşim, indi açıqdır, adam oturur fikirləşir. Ay, kişi gərək saat 8 olan kimi evində olsun. Kardeş sana, 8 olan kimi gərək evində olsun. Hər belə üzünə baxıb gülənə, bax belə ağzın qarıb baxsan. Elə olacaq. Yoxsa saat... Kime çatdı deyirsən ki, gedək saat kofi alım, gedək saat kofi alım. Belə olacaq da. Hələ olacaq, kardeş. Saat, kardeşim. Saat 11-12'ye qaldın ha. Bir iki sənə aparacaqlar. Bir iki ilişəsən. O... Səndən uzaq o mal belə novatdan gəlir, axşam yenidən. Ha? Bütün o mallar hərəsi öz qapısına gəlib orada möldür ki, yəni gəlmişəm. Düzdür? Elə mal da var ki, meşənin içində giz-giz fıranı gəlib evə çamır. Çakkal-çukkal da onu basıb yiyir. İndi, ənlə fıranı fıranı gəlib çamır demək, bak. Gəlib çamır. Gəlib çıxamırdım bu da axırı, bu da axırı. Buna, buna tərik ya, tərik. Mən də bunu, bu özünkünə yiyə duram bir, mən gətirmişəm bunu, mənə ağır versin. Sən də anam. Gəlmişəm bir sağa yiyəliyəlim, da burada indi. Gəl, oturdanırsa. Sən özə yiyə duran lazımdır. Gəl, gəl, buram. Sən də anam, mənə baxayım. Ha. Tərikin aldım da, əmərdə. Hə, de, yaxşı da. Neyiniz, həm də göz taleyinlə maraqlanın, gör, gör, nə tapırıq, nə çıxış yol tapırıq. Aslında mənim... Tərik, nəysə, yığışdır o söhbəti. Qutaraq, o söhbəti qutaraq, indi... Nəsə, birimiz yaşlanırız, nəsə. Hə. Nəsə, bir yol tapalıq tapıra, düzdür? Hə, tap da, yəni tap, nə tərik? Mən sənə burada dostcasına, yox qardaşcasına bir məsələt edirəm, istəyirəm. O səndən nə qədər istəyir? 40 min, ola dedim ki, gəl onunla razılaşaq. Ona? Onunla. Ya gedmədi, 10 minə gedmədi. Gəl, indi sən bir qışa bir məsləhət verim. Bax, ağlıma gəldi. Deməli, arvadın qardadır. Arvadım? Gələcək indi. Arvadını qəşən çağırırsan yanına, onun qabağına qəşən filənə 5 cəmin qoyursan. Qulaq as, ardı var, ardı var. 5 cəmin qoyursan. O pulu sayana kimi onun başını qatırsan. Deyirsən ki, indi bir səhv eləmişəm. Bir xanım xeylağı var, ondan münasibət. Ay, yox, ay, nə danışsan, lan, son. Ay, yox, onu deyə bilmərəm, onu kimlə danışsan. Gör, nə deyirəm, bir qulaq as, gör, nə deyirəm da. 5 mini verirsən. Deyirsən ki, bəs indi bir cavanlıq da eləmişəm. 5 mini verirəm. 5 mini verəndən sonra onu hamısını izah edirsən. Başa düşdün? Sonra deyirsən ki, bəs indi bu məndən əl çəkmir. O qızı şey edirsən, başa düşdün? Bu məndən əl çəkmir, məndən 40 min istəyir. Deyirəm ki, mənim də ağrım başıma gəlib, mən biləyəm ki, hər şey mənim üçün ən birinci ailə, uşaq, arvad, onu tərifləyirsən də başa düşdün. Deyirsən ki, 5 mini verirsən ona, deyirsən ki, özünə 40 qızıl al, 35 mində qalır özümüzə də, başa düşdün. Bax, belə bir şey. Ağzım quruyub. Sən, ha, ağlıma batdı. Ağlıma batdı, sənə deyim. Nətər məsləhətdir? Ağla məsləhətdir. Onu bunu yezdirincə bir dəfə də ailə uşağı yezdirincə. Elə bil ki, 5000, 35 min aldı. Hə, sən, halal sən. Ağla, ağla, görə bir dənə harvat gəlsin, ona görə nətə. Ağla, bunu bir dənə onda prob eləyə görək. Görək nətər olur. Amma sənin nətər qutardın bu məsələdən? Nətər qutardın bu məsələdən? Çəpəlirdin elə özün üçün burada. Deyirəm, dost yaxşı idi, dost yaxşı idi. Bu yay münasibət, qardaş. Ay! Can, bətənəndə nə münasibət, qardaş gəlb, necəsin, neynirsin? Sağ ol, nə var, nə yox? Yaxşılıqdır, niyə ayaq üstə qalmışsınız, bir əyləşin. Əylə, getməzsin. Yox, əyləşin, orada qazın üstündə qəşəf bir yemək qoymuşam, pıqqa-pıq qaynır, çəhim yeyindən, nə bir az? Nə əzət çəkirdiniz, elə, gülvarı bir oturardı, elə. Nədir, nə qaynayan, nədir orada pörtə-pörtə, iyi də bayaqdan mənə tutur. Sosiska. Başdı, görüşərik. Salamat qal. Bəyənmədin? Mən kafeyə gəlmişəm mən. Ay, münasibət qardaş, yanında yumurta da var da. İstəyirsən, sənəcək kartuşka da qoyun. Elə onu evdə də yerəm də mənə. Can, Gürzər bacıya salam deməndən. Yəni, görsən, elə sən də salam deyərsən. Yaxşı. Bütün günə Saskia yan gəzəcək də. Hə? Yaxşı da, gəl, gəl. Heç sat başa düşmədim, bu münasibət qardaş. Niyə gəldi? Niyə belə tez getdi? Nə olay ki, necə sən nağarsan, neynirsən? Bir ağarırsan, elə bir, nə olub sənə? Mənə bax, görüm. Nə olub? Can, nə olub? Niyə belə soyuqsan? Üşürsən, kontinir dünyayı yandırım da. Can, hay can, hə, get görmə elə. Solmaz. Hay can.
Hə. Sonmaz. Can. Yadındadır biz evlənəndə ZAKS idarəsində nə demişdik? Hə, yadımda. Yaxşı gündə, pis gündə, dar gündə bir-birimizin yanında olacaq. Hə. Bax indi həmin dar gündə. Can, nə dar gündə elə? İşdən çıxardıblar səni. O təkə elə olaydı. Maaşımı azaldıblar. Vay, kreditləri necə verir? Ha, nə olub? Bu dizini yerə atdısa, bu iş söhbəti dör. Hə, qalx görmə. Hə, qalx görmə. Nədə? Solmaz. Hə. Nə olar, xayişinlə. Nə olub? Solmaz. Ailəmiz dağılır, Solmaz. Ailəmiz niyə dağılır axı? Solmaz, özünü də bilmədən bir nəfərə ilişmişəm. qulaq asla Solmaz axıra kimi. Bu da məndən əl çəkmir. Mən özümə gəlmişəm, deyirəm ki, mənim ailəm var. Mənim uşaqlarım var. Sən mənim nəyimə lazımsan? Bu da deyir ki, indi ayrılmışsan, 40 min ver qutaraq. Mən də fikirləşdim ki, ona niyə 40 min verməli? Ondansa, məsələn, öz arvadıma bir 3 min verərəm. O da gedər özünə, istədiyi qızıl alar, mən də ağrımı yığaram, aşma alaram, normal kişi. Nə danışırsan, nə sən? Nə üçün, hə? Deməli, sən məni xəyanət eləmsən, hə? Mən səndən şübhələnmişdim səndən. O ki, 6-dan sonra yemək yeməməyə başladın, ha? Güzcüyə baxıb dedin, yox, qarnım çıxıb, biraz diyet saxlayım, formaya düşüm. Bax, onda səndən şübhələndim. Ayıb olsun sənə. 3000 nədə, hə? Arvadınam, mən sənin halalca arvadınam. Halal arvadınsa o... 3000 nədir? 4000 olsun, 4000 olsun. Nə? 4000? Necə yanı? Sən mənə 4000 versən ki, mən sənin xəyanətini unudum. Yeçə kişi sənə. Mən sənin uşaqlarımın anasıyam. 4000-ə mən sənin o boydana xəyanəti və göz yumum. Hə? Utanmırsan, hə? Başa düşdüm də, yəni 5000 olsun. 5000? 5000 olsun. Hə? Hədiyə kimi, yəni qəbul elə mənlə. 5000? Mən düzələcəm. Cırıqdır bu, bunu dəyiş. Beş onu dəyiş. Ala. 5000-ə? Hə, nəysə. 5000 alıram. Hər şeydə yaddan çıxardıram bir şərtlə ki, yığışırsan evə. Vso, mən... Saat 7-də evdə olursan, yaxşı? Vso. Ha, bunun tası 5000-imiş ya. Bundan sonra anca bir, kanca bir. Yaxşı mı? Mən başqa şey fikirləşmişəm. Nə fikirləşmişsən? Mən fikirləşmişəm ki, bundan sonra yığışmaq lazımdır küçələrdən. Bəs də, bu günə qədər bəs də, qutar. Da, o yaşdır, o başdır, qutarmaq lazımdır. İşdən çıxıram. Deməli, sənin icazanla gedirəm dükana. Dükanla ət, yarpaq, gəlirəm. Mən yarpaqları hazırlayam, sən də dolman bükürsən. Bundan sonra nə bişirəcəksə, bərabər. Anca bir, kanca bir. Bax, xoşuma gəldin. Mən anca bir... Xoşuma gəldin. Evləri yığışdırmaqda da mənə kömək edəsən. Hər şeydə sən kömək. Qavlarda yazsan, uşaqlarda məktəbə aparasan, hamısını özün edəsən. Küləkən! Küləkən! Sən belə qudurmusan? Yox, sən belə qudurmusan, hə? Bura gəl, bura gəl. Bura gəl, keç. Sən belə qudurmusan? Sən belə böyümüsən, hə? Nə öyrəmişəm? Mənim evdə kukla kimi qızımı qoyub, sən mənim qızımı alladırsan, hə? Kimi iləyinsə, hə? Cavab elə, cavab elə, dilini vurma, cavab elə mənə. Partlayıram, hə? Kukla kimi qızım qalıb, su solası kimi qızım qalıb evdə. Mənim ağzımı açırsan sən, əyib olsun sənə küləkən. Hələ bunu şantaj edirlər, 40 min mindən pul istəyirlər. Hələ deyir 40 min manatı verməsən, evi basacaq. Basa bilərlər sənin evi, hə? Əyib olsun sənə küləkən. Heyf səndən, kokim qızımdan heyf. Bir an bu 2000 dolar. Çəkəl, görüm. Bir an bu 2500, burada pul var. Bu nədir? 2500. Bunu... Bu nədir? 2500 özümə qırqızıl alarsan, xal. Sən utanmırsan, hə? Bu nədir? Hə? Nədir bu? Nədir bu basırsan mənim ocuma? Nədir bu? Hədiyə kimi verdim, başqa cürə 2500 hədiyə kimi verdim, də? Şəxəməsin, bunun 3000 nədir? Ala, 3000.
Ama axırıncı dəfə olsun ha. Bax alıram bunu, ama axırıncı dəfə olsun. Eşidim məni. Mama. Qurtardı. Qurtardı. Yığışacaq evə. Qapı niyə döyülür? Qurtardı. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Yaxşı. Canım qaynana. Axırıncı olsun. Hər şey qaydasındadır ürəyim. Hə. Siz onda oturun burada. Şirin qaynanam mən. Ay mama, bayaqdan göz qaşıyıram. Bir artır da stavkanda. Sən 5000 dedin. 5000, 5000 dedin. Az sən niyə 3000 dedin? Bir bunu 10000 elə də. Mən qaynanayam da utandım. Biz üçün utandı qaynanayam. Sən arvadı sandı. Arvadı sanırsan, onda utanan sifət var sənin. Sənə qayıdım. Bilirəm ki, qaldıra stavkanı qaldı. Başa düşmürsən ha. Mən qaynanayam da, bura həya saxladım. Ay mama, bu həya qalıb. Sənə qayıdım, yaxşı. Kim deyə gəl? Nə yarmısan? Nə yarmısan? Lütfi yar. Aha. Bu nəyin rahatçılığıdır? Ha? O öz evimdə özüm bilərəm rahat. Sən nəyin gidir? Başa düşmədim. Çak. Çak e. Telefonda nə dirdilər? Telefonda dedi. Gələcəm arvadıma. Arvadıma deyəsən sən. Nə deyəsən? Nə hədə qorxu gəlirdin? Yadındadır da dediyim telefonda. Aa. Vermirsən ki. Sözlüdür bas parası. Sözlüdür. Hə, yaxşı. Sən istədin. Aha. Sən qaşındı. Aa. Hansı da yoldaşın? O deyil. Qaynanam. Halal həyat yoldaşı. Halal. Buyur. Halal. Bəli. Onda bu halal həyat yoldaşın açsın qulağını eşitsin ki. Eşitsin. Sənin bu ərin aa mənlə sevgilidir. Qaladam küçələrdə. Sakit ol. Nə var? Sən o, mən bunun belə mırt olduğunu bilmirdim. Neçə vaxt bir yerdə olacaqda. Nə dedin Ayxanı? De. Siz deyəsən, məni yaxşı başa düşmədiniz. Kiminizdir? O! Aha. Ərin. Sənin ərin, halalca, bir ildən çoxdur, mənlə bir yerdədir sevgililik. Az çatdı, az belə nus, belə iki gözüm aydın. Belə lap istəyirsən, 10 illik sevgilin olsun. Cinayət işi görməyə bax. Canım, cinayət işi görməyə bax. Kişidir də, azca pullanıb, başını itirib. Sonra... Atır kökən rahatım, söhbət məndə çək ayaqlı. Ağır. Qayna, yedin. Belə əcəbilir. Ay, can. Belə yaxşı. Oy, sənə quzu kəsərəm. Mən qaynana icazə olmuşa kökənə. Ölərəm. Can. Sənə quzu kəsərəm. Demişəm, gək şəllək. Gək üstünə, gək. Sənin mənim kimi qaynana ol var. Gək, nə dələ, gək. Gək yaz bu şəhəriyə, bakın. Ara, yo, bibimdir. Ay, kırmızı baş korus. Ay, kırmızı baş korus. Ay, ana. Hə. Ay, qaynana. Hə. Qızım məni başa düşmədi. Yo, ingilis də dansam. Uyud, əzən orizon tənimədi. Özüm pözüm. Fransız da. Je passe, je passe. Qaynana. Az keç mənimlə söz. Keç. Keç, az. Ya, bu sənin qızın yer. Bəli, bəli, halalcı arvadır. Sənin ürəyin necə götürür ki? Sənin kürəkənin sənin qızını aldadır. Mən inən. Vay, vay, məni qoymayacaqlar evə. Məni qoymayacaqlar evə. Qovduq. Gəlmə bir də evə, gəlmə. Gəlsən, səni bıraxmayacaq. Ağız, qırmızı baş xoruz. Mənə bax. Kürəkən keşbinə əsəbləşmə keyfilə. Az! Ay, Afriskə! Az, gecə saat 11-də, 12-də
Mənim kürəkənim sənin yanından gedəndə. Aha! Sən ona niyə sual vermişsən ki, ay kişi, ay cigər, hara gedirsən bu vaxt? Ay! Deyərdim də! Nə demişsən? Sual verərdin ki, hara gedirsən? O da cavab verirdi ki, bir halalcı arvadımın yanına. Uşaqlarımın yanına. Canım, canım. Mənə bax. Ha, zoruz oru yığışdır, səni cumuzduracam nisbət. Deyirdi mənə ki, arvadım qaynanan bilsə qan salar. Bunlar bu qədər rahat idilər, sən niyə narahat idin? Ha? Ha, sən başın o qədər işdir də, sən 40 min istədin, mən də gəldim 8 dən həll elədim. 32 min qabağam burada. Nə olmalıdır? 10 mindən? Sizdən yol tökəzvi, heç nə xeyir yoxdur. Eyb yoxdur. Sənə bilirsən, mən bunu belə qoyacam. Mən sənin başını oynatacam. Sən mənə yalvaracaqsan hələ. Darıxım gələcək səni, onu da görəcəm, qapını açmayacam. Pa, gedib internetdə də paylaşım eləyərsən, gedib altında şəhr yazacam ki, belə əcəb eləyim. Bəli, şimdi, bəli. Bəli, əcəb eləmişim, bəli. Sonra, vaxtın olanda saçın rəngini də değişərsən. Bəli, qırmızı baş. Enerji gəlir. Ay, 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 ay. Kəllə nə kəfləyə? Neyiniyirik? Qadanalaram, neyiniyirik? Qeyd eləyək. 25 min, qaynana parası. Ürəyiz. Çox məndən, çox məndən. Ürəyiz, maroş nə istəmir? Ürəyim, maroş nə istəyir, hə? Üstən rəng və rəng olan var, ondan istəyir. Ha, mən də rəyim soğuk şey istəyir. Gedəyə o. Gedək nəsə. Gedəyə. Gedək. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şassi mağazalar şəbəkəsi Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Dostlar, tıklayın, tıklayın ekranı. Qaynanaya bax, qaynana şir atır, qaynana şir atır. Sağ ol, qaynana. Nə olub, bacancırı, nə olub? Hədə şirin birirə gəldi, nə olacaq? Hə? Suda gəlmir, filtrdə xarab olub. Bala, qarnının ağrısı, Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Hı? Çox alardın da, bəs sabah nə içəcək? Sabah sən görəcək, gəlib çatdıracaqlar. Çatdırılma da var. Bəli. Aa, nə gözəl. Onda sən belə elə, bu sulardan bir ikisini apar, get mətbəxtə çayınıqı doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı. Necə idi? Qabrı gəlsin. Təşəkkürümüzü bildirək Arzum Butika və Elmola. Və istərdim aktorlarımızı dəvət edeyim sizin alqışlarınızla. Kim var orada? Mənsur Şərif. Alqışlarımız. İlkin Miskəlli. Mələk Kazımova. Gəlin, bir mi yığışın? Müşfik Şahverdiyev. Zarina. Qurbanova. Qurbanova. Taşdırdın məni. Xəyalə Quliyeva. Həsrət Həsrətov. Gülzar Əşrəfova. Və Ənvər Abbasov. Qurban olma, qurban olma. Ay, çox sağ olun. Yenə qohumlarım. 30 dəfə demişəm, qıran adam çağırdı. Qohumlar benim çəkəbə. Sağırın da deyin ki, əl boş gəlməyin. Bə biz də belədik. Təşəkkürümüzü bildiririk inşallah gələn görüşlərə də.